süreçler bulundu. Şahinoşalın mahallesinde ahalinin davamlı yani, içmeli suyun terminatı istikametinde böyle bir layihe edeceğiz. Yani orada artılan kuyusu var. O kuyudan ahaliye motor vasitesinden günde bir iki saat su verilir. Ama biz istiyoruz ki orada bütün gün arzında insanlar o sudan istifade edesinler. Onun için orada 20 tonluk çen koyuyoruz. O çen günler, o çin halısı 3000'den yukarı vesaire talep olunur. Şimdi burada oturan insanlar sual verebilirler ki eğer siz emeği hakkı verebilmişsiniz, sizler birden bire bu boyutu işe geçirirsiniz. Ama biz dotasyon almışız, bir tane sıraflarımız var, onu satmışız. Buradan toplanan pulları biz emeği hakkına yok, yöneldiği ehalinin problemlerine. Bizim işçilerimize böyle emeği hakkı borcumuz var. Sözsüz ki bunu biz devamlı şekilde imkan yarandırıcı ödüyoruz. Ama bu lahiye büyük bir lahiyedir. O birdenbire 200-300 adama ehate edecek. Bu daha da belediyenin bir işinin bir reklamıdır, göstericisidir. Ve ona göre biz bu istikameti de işleri yaparız. Yani sözsüz ki belediyenin vesayeti, yani selahiyetleri konkretleşse, belediyelerin selahiyetlere göre maliye desteği olsa, yani konkret maliye, dayanıklı maliye menbeği verilse, ehalinin yani yerli problemlerinin halinde belediye sözsüz ki onların yanında olacak. Yani biz bir günde onun istikameti işte aparmaya çalışıyoruz. Yani bu bizim kısa işlerimiz değil ama mütemadi biz görüşler geçiririz. Bu görüşken de böyle bir fikir formalaşabilir ki biz gidip harcı küçede cemaatle görüşmeliyiz. Yani görüşüyle görüşün bir forması da belirlenir. Biz icra numayenlerinde birisiyle de görüşmüşüz. Yani yığışması mümkün olan yerlerde yığışır bize haliyle görüşürüz. Eğer kütlevi informasiya vasıtasında bir çıkış edilirse, demeli biz neyse öyle yaşadığımız erazini, böyle bir rayon erazisinde çıkış edilir demektir. Eğer televizyaya çıkışlar ve bir de bir başa yayınlanan, yani bir başa yani insanlar suallar verirler televizyada ve onun cevabını da bilirse, sözsüz ki biz şeffaflığın haricinde belediye, hem şeffaflığa hem de belediye vatandaş münasebetinin o formalaşmasına inkişafına belirli kadar tövbe verilmiş olurdu. Biz çekinmeden o verilen her bir suala kütle karşısında cevap veririz. Yani bu istikamette biz Kulat Belediyesi olarak büyük hayır işler görmüşüz. Büyük diyeyim ben ama hayır işler görmüşüz. Harici yok. Yani orada burada işte yediyen insanların bir kısmı beraber bizden iştirak edildiler. Yani tedbirlerde, filan o televizyada, gazette vesaire o istikamette parma işlerde hamısı da iştirak edildi. Bir maralı megamı belirlemek istedim ki biz bak o lövhede belediyenin faaliyetine bağlı orada malumatları verdik. Asırı iki günden sonra görürsün ki malumatlar yoktu. Hamısı götürüp yani insanlar maravanlar. Gelene götürürler neyse onu maravanlandırdığı için oradan onu koparır. Ama biz yeniden onu bir daha asırı. Onu idarenin dahilinden de götürürler. Yani bu da bir ki insanlarda bir marav var. Yani bu belediyenin faaliyetine dair. Hatta bize mektubla sorgu verirler ki belediyenin faaliyeti hakkında bize konkret müfessel cevap verir. Biz onu sadece gazeteye ki çıkışımızı göndermişiz, gazete koyup göndermişiz ki alın, bak biz bunu bütün ehaliye ilan edilmişiz, siz okumamışsınız, alın ne oluyor. Yani Kulak Belediyesi olarak bugünlerde üzerinde biz böyle bir problemlerle herhalde kadir değildik. Ama bugün biz ehalini yandı. Bütün hallarda, bütün problemlerin herhalde buna çalışıyoruz. Siz böyle teşekkürümü bildirir ki, siz bu kadar artık bu tedbirler sergi ve benler çok tez geçirilir bu tedbirler. Hele belediyenin dahilinde de yani biz icra hükümetinin binasında, onu bulunmuyla icra hükümetinin binasına göre ki onun zalı büyüktür. Yani. Burada bir 20 nefer yerleşirse oraya 100 nefer yerleşir. Medeniyet evine 300 nefer yerleşir. Yani biz bu yerlerde geçirmiş tedbirleri hemşire hesap edelim ki bu görüşler tez olacağı. Yani görüşler ile belediye vatandaş münasebetinin inkişafında çok vacip amillerden biridir. Bunu göre bir daha. Eğer yani kimse sözü varsa... Buyurun. Hoş geldiniz. Belediye faaliyeti hakkında
belediyenin ictimaiyyətlə əlaqəsi görülən işlər haqqında Elmin müəllim kifayət qədər danışdı. Hər yetəndə bu da şəhər belediyyəsi olaraq biz mütəmadi olaraq yaşayırıq. O demək deyil ki, məsələn, bura yaşayanda ancaq özümüz deyil, özümüz işləyirik. Biz hərəmiz bir ərazidə yaşayırıq. Təbii ki, harada oluruqsa, kütlə içərisində oluruq. Mən məktəb rəhbəri olaraq daha çox valideynlərini bu sayılarda da saxlayıram. Onların daha çox problemlərini, sosial problemlərini dinləyirik. Təbii ki, bələdiyyələrin elə böyük bir büdcə imkanı yoxdur, bunu da qeyd elədiniz. Amma həqiqətən ictimaiyyətdə belə bir fikir formalaşır ki, hə, bələdiyyə niyə filan işi görmür? Bələdiyyə problemlər də çoxdur. Qaz problemi var, su problemi var, sonra o küçələrin abadlaşması problemi var. Amma həqiqətən də bu da şəhər bələdiyyəsi, başda Elman müəllim olmaqla, bu əhalinin bu problemlərinin həll olunmasında çox köməkli göstərir. İmkanının, səlahiyyətlərinin bəlkə də artıq köməkli göstərir. Daimi yollar axtarır ki, hansı yola, harada bir büdcə tapaq ki, biz ki, filan problemi həll edəyik. Bala, o su çayını problemini Elman Əli görür ki, yenə də bələdiyyənin daxil imkanları hesabına həll edədi. Elə ola bilər, bələdiyyələrin balansında deyil məktəb binası. Məsələn, bizdə hər il məktəblərin biri təmirə düşür. Bu, bizim məktəbimiz düşməyib, həmin əsaslı təmirə, amma məktəb müəyyən qədər təmir olunmalı, yenə də görürsünüz, o da şəhər bələdiyyəsi sağ olsun, kömək edir. Bu, ümumiyyətlə, əhalinlə əlaqə saxlayırıq biz, əhalinin bu ictimai sosial problemlərdən maraqlanırıq və imkan daxilində biz əl eləməyə çalışırıq. Yəni, Elman müəllim tək özü yox, bələdiyyənin bir üzvləri var, Rafiq müəllim var. Həmişə su problemi olma kimi Rafiq müəllim bilir ki, onun üzərindən nə qədər insanlar gedir, yaydır ki, həmişə su problemi olur bizdə. Elə mənim özümə müraciətlər olur. Bir imkan daxilində biz bələdiyyə üzvləri yığışıb o problemləri həll edirik. Amma yenə də yaxşı olar ki, o sizin dediyiniz variantlar, o bələdiyyəyə nədə büdcədir və s. ayrılsaydı, yenə də daha yaxşı əhaliyyə xidmət edə bilərdik. Çünki bələdiyyələr belədir ki, biz xarici ölkələrdə görüşüb onların təcrübəsinin əhalinlə daha çox sıx əlaqədə olan bir üzvü qurumdur və əhalinin yaşayış səviyyəsinin yüksəldilməsinə xidmət edən bir qurumdur bələdiyyələr. O səlahiyyətləri bələdiyyələrə verilsəydi, bu çox yaxşı olardı. Çünki biz daha çox əhalinlə daha çox bilirik ki, onların problemləri nədir, nə deyil. Başqa belə heç. Çox sağ olun. Yəni, oradan maraqlıdır. Eyni zamanda, yəni, Elman